İmamlar imtihan yaratmırdılar. Dünən elə bir müzakirəmiz oldu qardaşlarla. İmamların məzlumiyyətinin əsas səbəblərindən biri də budur ki, cəmaatın tutumu yoxdur, böyüklərini izzətdə görsün. Deyirsən, bədbəx gün də ol, dostların arasında da var. Gəlim oturum sənlə sənin günüvə ağlayım, sənə dəstək ol. Amma sən ağ günə çıxma, xahiş edirəm. İmam Hüseyin öldürsünlər, mən gəlim onun, nə qədər sən sinabırım. Amma imam zaman gəlsin, qudrət sahibi olsun, yox, mən olmaz. Məsumlara da deyir, Allah bunun üçün məzlum elədi ki, cəmaatın tutumu az idi, bir səbəbi buydu əlbəttə. Dedi ki, bunlar sizi izzətdə görsə, qüdrətdə görsə, azıb həlak olacaqlar. Razısız məzlumiyyətə dözəsiz? Bəli. Dedilər, nə olur olsun, tək ki, bunlar azmasın. İmamlar çalışıblar bizə imtihan yaratmasınlar. Çalışıblar imtihan yaratmasınlar. İmam Sadiqi gördü, yaxşı giyimdədir. Adam imamını yaxşı giyimdə görəndə sağlam adam nə deyir? Deyir, maşallah, tək rahat olsun, mənim sərvərimdir, ağamdır. Tək ki, yaxşı giyinsin, tək ki, yaxşı yaşasın. Yox, qurdlar oynamağa başladı. Qurdlar var axı içəridə. Dedi, bəs sizin cəddiniz belə giyinirdi filan. İmam başa saldı ki, onun dövrü eləyirdi filan. Sonra gördü, bu sakitləşmir, düyməsini açdı, göstərdi ki, altdan köhnə paltar giyinmişəm. Ha, rahatlandı. Əla, tək ki, köhnə paltar olsun, getdi. Həmişə belə olub. Həmişə belə olub. Alimlərə qarşı da, ruhanilərə qarşı da, məsumlardan ta bugünə qədər. Niyə narahatsan? O məsuliyyəti var, Allahla özü bilər. Allaha cavab verəcək, nədənsə sui-istifadə edib, deyib, onu da sənin faktun var deyə, yoxdursa, sən niyə narahatsan? Sən çalış ki, elə o insanlar rahat olsun ki, sənə rahat xidmət eləsin. Məsumlarla bağlı da belə bir mövqe var idi. Onda bilinər ki, imtihan vaxtında bilinər ki, kim dindədir, kim yox. Kim dindən kənardır. Mən dindiyəm, mən burada danışıram bir saatdir. And olsun Allaha göstərici deyil. Mən niyə and içirəm ki, inanasız? Göstərici deyil ki, mən burada dindaram, inancdiyam, möminəm filanam. Bir sən harada bilinlər, bir dənə məndən üstün ola, İmam Zaman ağa qapını açsa, girə içəri, deyə çəkil qırağa, bu danışacaq burada. Mən də könül xoşluğu ilə gedim, rahat oturum cəmatın içində. Heç bir narahatçılıq keçirtməyim, onda bilinər ki, mənim dinim var. Onda bilinər. İndi bilinməz. Danışmağa nə var, qulaq asmağa nə var? Danışırsan, qulaq asırsan, hamı deyir, maşallah bu çox, bu bildirmir. O məqamda bilinir ki, biri səndən qabağa keçir, bilirsən də qabaqda olmalıdır, onda bilinir içində nə baş verir. Yenə deyirəm, İmam Zaman ağa girir, mənə deyir ki, çəkil qırağa, filan kəs var orada, o gəlib danışacaq. Sən oturacaqsan cəmatı o qapının ağzında. Mən də rahat gedib orada otura bilsəm, dinim var, yoxdursa yoxdur. Bu qədər incədir məsələ. Axırda bə, axıra qalan kimdir? Onu dua elə ki, axıracan qalın. Eşitmişsiniz də bunu, ələ saldılar Həzrəti Salmanı. Bir dəstə cavan cahillər idi. Ona buna söz atanlar. Bəzisə fəxr eləyir axı. Diyanır dində ki, sənə söz atır, gələnə söz atır. O, belə bir cürdə otururlar. Hamıya gələnə gedənə bir söz atırlar. O dövrlərdə də olub belə cahil adamlar. Gəlir Salmana deyir ki, sən üstün, sənin saqqalın deyir üstün, niyə itin quyruğu? Salmanın saqqalına sataşır. O da incimir, narahat olmur. Deyir ki, əgər siratdan keçirdə bilsəm, bu üstündür. Keçirdənməsəm itin quyruğu. Yəni, ehtimal var ki, o bundan üstün olsun. Özünə layiq hikmətlə cavab verir. Əlləzinnə qalu Rabbun Allah. Dedilər ki, Rəbbimiz Allahdır. Thumma istəqamu. Axıracanda diyandılar. Tətənəzzəl aleyhimul mələikə. Onlara mələklər nazil olar. Tarixdə nə qədər adamlar var ki, Peyğəmbər və İmam onu kənarlaşdırıb bir işdən və səlam, ondan düşmən olublar. Allah sundursa, müsəlmansansa sənə nə fərqi? Nə fərqi var sənə? Bir dənə Quranda ayə var, bunu deyim, maraqlı ayədir və sözünü tamamlayayım. Peyğəmbərlərinə Allah deyir. Peyğəmbərlərinə deyir. İbrahim, İshak, İsa, Musa, ən üstün peyğəmbərlərinə.
Deyir ki, sən bugün peyğəmbərsən, sabah başqasını bu vəzifəyə seçsəm, sən adı adamsan, ona təslim olacaqsan, istifa verəcəksən vəzifənlə. Bunu ayrıca deyir. Və iz əxəzəllah misaqən nəbiyyin, deyir, Allah peyğəmbərlərindən söz aldı. Ləma ateytukum min kitabin və hikmə. Bugün sizə kitab və hikmət vermişəm, bugün peyğəmbərsiz. Thumma caəkum rasul. Sizdən sonra biri gəlsə, peyğəmbər gəlsə, başqası gəlsə. Musaddiqul limə məəkum. Onlar da sizin kimi peyğəmbər olsalar, lətu'minunnə bihi və lətənsurunnə. Sən çəkilirsən qırağa, ona iman gətirib və ona kömək eləməlisən. Ona iman gətirib, ona kömək eləməz. Vəzifə adamları üçün, xalqa doğrudan xidmət eləyənmək istəyən vəzifə adamları üçün ən ideal ayədir. Peyğəmbərlərin Allah deyir. Səndən layiqlisi gəldisə, küsüb getmə. Peyğəmbərə deyir. Sən ona iman gətirirsən, onun dininə və ona köməkçi olursan. Əlinin altında işçi olursan. Peyğəmbərinə deyir. Və əxəztum alə zalikum isri yodikala əqrartum. Soruşdu Allah, razısız, təsdiq edirsiniz. Qalu əqrarna, dedilər, bəli. Bu əhdi aldı onlardan. Qalə fəşhədu, şahid olun. Və ənə məəkum minə şahidin, razılaşdıq. Peyğəmbərlərinə deyir ki, səndən layiqlisi gələndə sən ona iman gətirirsən və peyğəmbərlik işindən istifa verirsən, çıxırsan. Bu da bir. Və axırıncı. Axırıncı budur. Rabbena təqəbbəl minna, ilahi bizdən qəbul elə. Bu da çox mühüm duadır. Bunda bir təvazökarlıq var. Əməl edirsən, edirsən, Həzrət Əliyə dedilər, nə qədər sən ibadət edirsən? Deyir, axı, bilmirəm qəbul deyə yox. Bilmirəm qəbul deyə yox. Əməldən çox deyiblər onun qəbuluna fikir verir. İmam Səccad əleyhissalam, ya İmam Sadiq əleyhissalam ehramı giyinir. Biz nə edirik? Giyinirik. Belə yavaş ləbbeyk, Allahümme ləbbeyk, ləbbeyk, la şərikə ləkə ləbbeyk və səlam elə bildi ki, düzəldi. Deyir, demir. Titriyir, demir. Dedilər, yəbnə Rəsulullah, niyə demirsən həccin vacibatıdır? Deyir, qorxuram, eşidəm, deyə la ləbbeyk. Mən deyəm, qəbul elədim dəvəti, o deyə mən səni qəbul eləmədim. Bu da mühüm məsələ ki, səni qəbul elədilər ya yox. Deyir, haram tikə, haramdan alınan, ehramla gidən həc, bu, qəbul olmur. Elə bir səyahətə gedir, deyir, bu il gedirsən, deyir, hə, gələn il gedirsən, hər il, bu il gedirsən, bilirlər ki, həzdən söhbət gedir. 20 dəfə, 30 dəfə gedib, deyir, gəldi o, Arif, deyir, gördü, bir ziyarətə hazırlaşır, deyir, neçənci dəfədir gedirsən Kərbəlaya həccə, nəməsən, onun neçənci dəfədir, Allaha tərəfindən hazan getmirsən, bir dəfə getmirsən, gedir, oturur ziyarətdə, yaxşı yerdə, deyir, əla oldu ziyarətimiz, yaxşı yer tapdıq, zəvvarlar qalıb ayaq üstə. Onu bunu itəlir, gedir, zərihdən yapışır, deyir, ziyarətim qəbuldu. Ev möminlərdən küsüb, qohumundan küsüb, 3 ildir danışmır, gedib orada ziyarət eləyir. Hədisdə var, 3 gündən artıq 2 mömin bir-biri ilə danışmasa, ikisi də dindən çıxıb. Haqlısı da nahaqqıdır. Fərqi yox. Hansı haqlıdır, hansı haqsızdır, baxmır. 3 gündən artıq küsülü qalsa, dindən çıxıb. Sözümü bitirirəm, İbrahim əleyhissalam Kəbəni tikdi. Allahın ulul əzm peyğəmbəri Kəbənin qırağındadır. Rabbena təqəbbəl minna. İlahi bizdən qəbul elə. Həzrəti Zeynəb İmam Hüseynin cənazəsinin yanına gəldi. O boyda böyük qurbanlıqdır da. Ondan böyük tarixdə qurbanlıq yoxdur. Hər şeyini verib İmam Hüseyn gəldi. Təvazökarcasına dayandı dedi ki, İlahi bizdən bu qurbanı qəbul elə. İmam Hüseyn kimi. İmam Hüseyn kimi qurbanı deyəsəm onun rədd yeri var. Görün, böyüklərin duasına bax ki, biz elə arxayınıq ki, elə belə bütün əməllərimiz qəbuldur. Əsas niyyətdir, gəldi peyğəmbəri görmədi, ziyarəti qəbul oldu. Uveys gəldi, gözlədi, peyğəmbər yoxdur. Anam deyib, tez qayıtmalısan, baxdı, gəlsə peyğəmbər, anamın sözündən çıxacam, qayıtdı, getdi, peyğəmbər gəldi, dedi, havadan Uveysin ətri gəlir. Amma adamlar vardı, peyğəmbərin yanındaydı. Bütün günü ziyarətləri qəbul olmadı. Bu görmədi, uzaqdan gəldi. Bir dəfə də qismət olmadı görüşmək. Amma oldu peyğəmbərin zəvvarı.
Qəbulu çox mühümdür və dualarınızda da həmişə əməllərinizin qəbul olmasını Allahdan istəyin ki, bu Quran dualarıdır. İnşallah qismət olsa, elə dua mövzusunda ola bilər ki, ikinci xütbədə gələn həftə baxarıq vəziyyətə davam etdirərik. Allah bu sözləri hamımızın qəlbində təsir eləsin inşallah. اللهم إنا نسألك وندعوك باسمك العظيم الأعظم الأعز الأجل الأكرام وبالحسين يا الله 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 إله əllərimizi naumid qaytarma. Amin deyən dilləri lal öldürmə. Bağışlamamış bizi bu dünyadan aparma. Şəri olan hacətlərimizi rəva elə. Ürəyimizdə olan dərdlərimizə dərman elə. Hacəti olanların hacətlərini rəva elə. Çətinlikdə olanların çətinliklərini öz qüdrətlərindən həll elə. Bu məclisdə iştirak edənlərin ürəklərində nə çətinliyi var, nə duası var, nə hacəti var, öz qüdrətlərindən həll elə. Bütün dünyadan köçənlərimizə rəhmət elə. Xüsusilə bir cavan qardaşımız, Kazım qardaşımız dünyasını dəyişib, sənə and verirəm bu günün ehtiramına, Peyğəmbər Əhl-i Beyt hörmətinə, onun günahlarına qələmmə əffisək. Onu qəriqi rəhmət elə. İltiması dua eləyənlərin hamısının hacətlərini rəva elə. İşğal altında olan torpaqlarımızı azad eləməkdə bizə kömək elə. Bu torpaqların azadlığı uğrunda canından keçən şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur elə. Torpaqlarımızın keşiyində dayanan əskərlərimizi, zabitlərimizi, ordumuzu ağla gələn, gəlməyən bəlalardan hifz elə. Bizi bundan artıq bir-birimizə mehriban elə. İmam Zaman Ağanın zuhur.